Aşıq sənətinin inkişafında Aşıq Şəmşir Mədəniyyət Ocağının, eləcə də Dədə Şəmşirin sənət irsinin mühüm rolu var. Mədəniyyət Ocağı, Mədəniyyət Nazirliyi və Aşıqlar Birliyi ilə birgə Aşıq müsabiqəsi keçirib, istedadlı saz söz ifaçılarını sənət aləminə gətirib. Bu ilki müsabiqə isə Dədə Şəmşir yurdunun Kəlbəcərin işğaldan azad edilməsi ilə əlaqədar fərqli ovqatda keçirilib. Azərbaycanın müxtəlif bölgələrindən müsabiqəyə qatılan yeniyetmə saz söz ifaçıları vətənpərvərlik, qəhrəmanlıq, milli dövlətçilik, azərbaycançılıq ruhunu göstərən mahnılar ifa ediblər. Yekunda müsabiqə qaliblərinə diplom və mükafatlar təqdim olunub. Dədə Şəmşir bütün şeirləri vətən, vətəni tərənnüm etmək, Azərbaycanı tərənnüm etmək idi və bugün onun ruhu azaddır. Və ən böyük arzumuz odur ki, Zəfər Müjdəli belə bayram tədbirlərini doğma Qarabağımızda, Kəlbəcərimizdə qeyd eləyək.